Rusiyanın paytaxtı Moskvada koronavirusuna bağlı vəziyyətin kəskin pisləşməsi yeni məhdudiyyətlərə səbəb olub. Oktyabrın 28-dən noyabrın 7-sinədək qeyri-iş günləri elan olunub. Uşaq bağçaları və məktəblərdə tətil elan edilib. Ali məktəblər və peşə məktəbləri distant təhsilə keçib. Kütləvi tədbirlərin keçirilməsinə qadağa qoyulub. Bu müddətdə bütün müəssisə və təşkilatların, o cümlədən ticarət, xidmət, ictimai iaşə və digər sahələrə aid müəssisələrin fəaliyyəti dayandırılacaq. Restoran və kafelər yalnız çatdırılma xidmətləri göstərəcək.